Hər vaxtınız xeyir, Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Əzizə Göyüşzadədir. Bugünün əsas xəbərləri. Hong Kong polisi etirazları dağıtmaq üçün ilk dəfə əsil güllədən istifadə edib. İraqda sosial-siyasi gərginlik artıb, ölkəni etirazlar bürüyüb. Gəncə işi ilə bağlı həbs olunanların böyük əksəriyyəti həbs olunan zaman ağır və dəhşətli işgəncələrə məruz qalmışdılar. Oqtay Gülalıyev, Gəncə hadisələri ilə bağlı həbsdə olan şəxslər azadlığa buraxılmalıdır. Hong Kong polisi etirazlara dağıtmaq üçün ilk dəfə olaraq əsil güllələrdən istifadə edib. 18 yaşlı Hong Kong etirazçısı polis ona güllə atışacağından sonra xəstəxanaya çatdırılıb. Bu, təxminən 4 aydır davam edən etiraz aksiyalarında ilk dəfədir ki, rəsmilər həqiqi güllədən istifadə edib. İxtişaşlar və polisə şiddətli qarşıdurmalar Hong Kongda etirazlara səbəb olub. Bu isə Çin Xalq Respublikasının 70 illik yubiley münasibətilə keçirilən paradla eyni vaxtda təsadüf edib. Polis nümayişçilərə dağıtmaq üçün əsir güllədən istifadə edib və nəticədə azı bir nəfər xəstəxanaya aparılıb. Sosial şəbəkələrdə etirazçılarla təhlükəsizlik işçilərinin toqquşmasını göstərən video görüntülər ortaya çıxıb. Özünü müdafiə edən təhlükəsizlik qüvvələrinin biri silah əl ataraq 18 yaşlı gənci yaralayıb. Gənc ağır vəziyyətdə xəstəxanaya yerləşdirilsə də, həkimlər onun vəziyyətinin stabilləşdiyini bildirib. Oxşar hadisələr daha ki yerdə baş verib. Polis rəhbərliyinin sözlərinə görə bütün hallarda silahın istifadəsi haqlı olub. Polis güllədən istifadə etmədən əvvəl etirazçılara xəbərdarlıq edib, lakin bu heç bir nəticə verməyib. Zabitlər təhlükədə olub və hücumları dayandırmaq üçün atəş açmaq məcburiyyətində qalıblar. Onlar qanun çərçivəsində hərəkət ediblər deyə Hong Kong polisinin komissarı Steven Lola deyib. Çərşənbə axşamı keçirilən etirazlar son 4 ayın ən böyük miqyaslı etirazlarından biri olub. Polisin tapancası ilə yaralanan gəncdən başqa daha 15 nəfər də yaralanıb. Hüquq mühafizə orqanlarının əməkdaşları rezin güllərdən və göz yaşardıcı qazdan istifadə ediblər. Səlahiyyətlər 180 adamın həbs olunduğunu söyləyir. Təhlükəsizlik qüvvələri çərşənbə günü yenidən Bağdaddakı nümayişləri dağıtmaq üçün atəş açıb və göz yaşardıcı qazdan istifadə edib. İşsizlik, korrupsiya və dövlət xidmətlərinin keyfiyyətsizliyinə etiraz edən kütlələrlə qarşılaşmalar zamanı azı 2 nəfər ölüb, 200 nəfər yaralanıb. Polis mənbələrindən alınan məlumata görə Bağdadın Zəfəraniyə məhəlləsində polis və ordu etirazçıları dağıtmaq üçün atəş açıb və qaz balonlarından istifadə edən zaman azı 8 etirazçı yaralanıb. Bağdadın şimal şəhər bölgəsində 200 yaxın etirazçının küçələrə çıxdığı və paytaxtı şimal şəhərlə ilə birləşən əsas avtomobil yolunu bağladığı bildirilib. Polis və şahidlərin sözlərinə görə onları dağıtmaq üçün həmin əraziyə ordu qüvvələri göndərilib. Əsas etiraz aksiyası çərşənbə axşamı bir etirazçının öldürüldüyü Bağdadda keçirilib. Polis digər bölgələrdə, o cümlədən daha bir etirazçının öldürüldüyü Cənub Nasiriyyə şəhərində də keçirildiyini bildirib. Çərşənbə axşamı hökumət təhlükəsizlik qüvvələri arasında 40 nəfərin yaralandığını bildirib və onların ixtişaşlara təhrik edildiyini deyib. BMT çərşənbə günü İraqdakı vəziyyətlə bağlı narahatlığını ifadə edib. BMT-nin İraq üzrə xüsusi nümayəndəsi Jenin Hinisplaşek də öz növbəsində narahatlığını bildirib və sakitliyə çağırıb. İsrail ordusunun sabiq başçısı Benny Gantz çərşənbə günü baş nazir Benjamin Netanyahu ilə görüşü təxris alıb. Qans danışıqların ilkin şərtlərinin yerinə yetirilmədiyini deyib, amma görüşün bu həftənin başqa bir gününə təyin ola biləcəyini də söyləyib. Netanyahunun Likud partiyası Qansın danışıqları təxris almaq qərarının onları təəccübləndirdiyini bildirib və onu məsuliyyətli olmağa və yeni seçkinin keçirilməsinin qarşısını almağa çağırıb. Qansın Mavi və Ağ partiyası ötən ay keçirilən parlament seçkisində 33 yer, Likud isə 32 yer qazanıb. Bu il artıq ikinci seçkidir ki, heç bir partiya koalisiya hökuməti yaratmaq üçün kifayət qədər səs toplamayıb. İsrail prezidenti Ruvin Rivlin Netanyahunu koalisiya hökuməti yaratmağa çalışmağa çağırıb. Netanyahu koalisiya yarada bilsə, İsrailin ən uzun müddət vəzifədə olan baş naziri rekordunu quracaq. Lakin Qans deyib ki, o, Netanyahunun başçılıq etdiyi hökumətdə yer almağı rədd edir. Netanyahu yeni hökumət yaratmaqda müvəffəq olmasa, belə görünür Rivlin ya Qansı yeni hökumət yaratmağa, ya da parlamenti yeni baş nazir seçməyə çağıracaq. Repressiyalar və işgəncələr əleyhinə komitənin rəhbəri Oqtay Gülalıyev Amerikan səsinə müsahibəsində gəncə işi ilə bağlı məhkəmələrin yekunlarından danışıb. Siz gəncə işi ilə bağlı məhkəmələrdə monitorinqlər aparmısınız. Məhkəmə istintaqı ibtidai istintaqdan nə ilə fərqləndi? Bildiyiniz kimi dünənləri gəncə işi ilə bağlı birinci instansiya məhkəməsinin sonuncu prosesi keçirildi Sabunçu rayon məhkəməsində və bununla da gəncə işi ilə bağlı birinci mərhələ tam yekunlaşdı. Çox təəssüflər olsun ki, gəncə işi ilə bağlı insanlara çox ağır cəzalar verilib. Baxmayaraq ki, o cəzaların bir hissəsi Bakı Apellyasiya Məhkəməsində götürülmüşdü.
Amma elə birinci instansiya məhkəməsində insanlara 18-20 ilə qədər iş verildi və çox təəssüflər olsun ki, 20 il həbs cəzası almış Eşqin Quliyev bir neçə gün bundan qabaq Penitensiar Xidməti Müalicə Müəssisəsində dünyasını dəyişdi. Hesab edirəm ki, yəni onun ölümü ilə bağlı müəmmalar var və onun ölümündə hakimiyyət birbaşa məsuliyyət daşıyır. Bu məsələnin bir tərəfidir. İkinci tərəfi ilə bağlı isə sualınıza cavab olaraq bildirim ki, fərq, elə böyük fərq olmadı. Ona görə ki, həm ibtidai istintaq zamanı çox sayılı qanun pozuntularına yol verdilər, həm də məhkəmənin gedişində. Bu barədə daha ətraflı detallı məlumat bizim deməli Repressiya və İşgəncə Əhalinə Komitənin hazırladığı Gəncə İşi hesabatında geniş əks olunub. Gəncə işi ilə bağlı həbs edilənlər saxlanılma və istintaq zamanı işgəncələrə və qeyri-insani rəftara məruz qaldıqlarını bildiriblər. Məhkəmələr bu hallara hüquqi qiymət veribmi? Suala görə çox sağ olun. Bəli, sizin dediyiniz kimi Gəncə işi ilə bağlı həbs olunanların böyük əksəriyyəti həbs olunan zaman ağır və dəhşətli işgəncələrə məruz qalmışdılar və hətta bu gün də həmin şəxslərin bəzilərinin bədənlərində o işgəncənin əlamətləri qalmaqdadır. Amma çox təəssüflər olsun ki, dəfələrlə həm vəkillər, həm təqsirləndirilən şəxslər məhkəmədə vəsadət qaldırsa da işgəncə hallarına baxılmadı. Yalnız bir məhkəmə prosesi zamanı hakim vəsadəti qəbul etdi, aidiyyatı üzrə baş prokurorluğa göndərdi və prokurorluq isə formal şəkildə araşdırıb cavab verdi ki, heç bir işgəncə olunmayıb və işgəncə faktları öz təsdiqini tapmayıb. Bir növ, necə deyərlər, yar səndən sənə şikayətin var tipli bir addım oldu və təbii ki, bu işgəncənin başında dayananların biri də nə qədər qəribə və acınacaqlı olsa da Respublika prokurorluğu idi, Respublika prokurorluğun əməkdaşları idi və bu deməli cinayət işi də beləcə ört-basdır edildi. Bu işgəncə faktları ilə bağlı hüquq müdafiə təşkilatları hər hansı bir işlər görürlərmi? Əvvəl onu qeyd edeyim ki, bayaq da vurguladığım kimi təmsil etdiyim Repressiya və İşgəncə Əhalinə Komitə Gəncə işi ilə bağlı hesabat hazırlayıb. Hesabatın böyük bir hissəsi işgəncələrlə bağlıdır. İşgəncəyə məruz qalan şəxslər, işgəncənin formaları, eyni zamanda işgəncə verən vəzifəli şəxslərin siyasi və digər məsələlər bu hesabatda əks olunub və hesabatı biz yerli və beynəlxalq ictimaiyyətə təqdim etmişik. Eyni zamanda bizim beynəlxalq təşkilatların rəhbərlərlə görüşlərdə bu deməli yöndə danışmışıq, ölkə mətbuatında müsahibələr vermişik, aidiyyatlı qurumlara müraciət eləmişik. Yəni biz belə deyək ki, tam nəticə olmasa da bu istiqamətdə işlərimizi davam etdiririk. Hüquq mühafizə orqanlarının məlumatlarına görə Gəncə işi ilə bağlı tutulma zamanı silahlı müqavimət göstərən bir neçə şəxs öldürülüb. Məhkəmələr bu halları araşdırdı. Bilirsiniz ki, Gəncə işi ilə bağlı sizin də qeyd etdiyiniz kimi bir neçə şəxs deməli qətlə yetirilib, amma onların müqavimət göstərməsi ilə bağlı yaxınlarının və şahidlərinin verdiyi ifadələrlə rəsmi ittiham bir-birini təksib eləyir. Amma çox təəssüflər olsun ki, həmin şəxslərlə bağlı heç bir məhkəmə araşdırması aparılmadı hakimiyyət tərəfindən və bu istiqamətdə cinayət işinin başlanması birmənalı şəkildə rədd olundu və qəbul olunmuş qərar hətta bəzilərində bir ildən sonra deməli ailə üzvlərinə göndərildi. Bəzən isə ümumiyyətlə göndərilmədi. Məsələn, bu yaxınlarda Müsəlman Birliyi Hərəkatının qətlə yetirilmiş üzvü Sərxani Ağanın baxmayaq ki, nəşi bir ildən çoxdur ailəsinə verilmir. Ailəsi tələb etdikdən sonra onun ölümü ilə bağlı cinayət işinin başlanmasının rədd olması haqqında qərar da bir neçə həftə bundan qabaq, yəni bir ildən sonra deməli ailəsinə verildi. Belə hallar olur. Amma bütün bunlara baxmayaraq, məndə olan məlumata görə bəzi valideynlər həyat yoldaşlarının, ailə üzvlərinin öldürülməsi ilə bağlı məsələni məhkəmə müstəvisində davam etdirmək istəyirlər. Gəncə işi ilə bağlı həbs edilənlər tam bəraət istəyir. Sizcə bu mümkündür? Mən hesab edirəm ki, hal-hazırda məhkəmə prosesi keçirilən və məhkəmə prosesi başa çatmış Gəncə işi ilə bağlı həbs olunan şəxslərə bəraət verilməlidir. Onların hamısı azadlığa buraxılmalıdır. Biz ilk gündən demişdik ki, Gəncə işi saxtadır, qondarmadır, sifarişlidir və siyasi motivlidir. Və o baxımdan mən bu tələbi haqlı sayıram və hesab edirəm ki, Gəncə işi ilə bağlı həbs olunan bütün şəxslər azadlığa buraxılmalıdır. Bugün dünyaya baxış sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mənə isə Göyüş Sadəsinə sağolaşıram. Siz isə biz həmişə olduğu kimi Amerikanın səsi.org-da izləməyə davam edin. Sağ olun, salamat qalın.